Yaşamız xeyirli olsun. Deməli evə gəlirəm. Bayaq dar bir dənə yolla gedirəm. Üzbəüzdən də bir maşın gəlir. Mercedes A-klası idi. Çox dar yoldu. Çox birdən döndü də. Yəni birdən döndü. Dönməməli idi. Gözləməli. Mən çünki yolun çıxışındayam. Artıq çıxıram. Nəsə bir şey demədim. Ola bilərdi. İndi fikirli idi, sürətli gəlir. Problem yoxdur. Biraz yolda yer var idi. Biraz o ağacın tində tərəf sıxdım ki, keçsin. Görürəm ki, yanımdan belə keçir. Təsəvvür edin ki, indi maşının içindədir. Xanım idi. Deyə deyə keçdi də belə yanımdan. Belə qaldım ki. Bilirsiniz, biz bu həyasız qadınlarla nə edəcəyik? Xüsusən də nəqliyyatda. Elə bilirlər ki, haqlıdır. Elə bilir ki, yol bunundur. Buna bənzər bir halda yaşamışdım. Targovuda, Cookshop-un yanında saxlamışam. Az parkingdə ora. Girdim, kofemi içdim. 20 dəqiqədən sonra çıxdım. Bir də baxdım ki, bir dənə rəncə.